Bizim prokurorluk belə qərar verilməliydi. Belə qərar verilməliydi. Belə qərar verirsə görünür ki, müəyyən təsirlər var belə qərar verir. Yəni açıq-aşkar 311-ci maddə rüşvət maddəsi əvəz yerinə yapışmır. Dəyərli izləyicilər, Kanal 10-un efirindən sizləri salamlayıram. Efirdən mən Şəmimi sizinləyəm. Qonağım isə Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayevdir. Elşad bəy, xoş gördük sizi. Xoş gördük, Şəmimi bəy. Siz də tamaşaçılarımıza salamlayıram. Təşəkkür edirəm Elşad bəy. Elşad bəy, ötən bazar günü ölkədə çox ciddi bir hadisə baş verdi. Bilirsiniz ki, tanınmış vəkil Elçin Sadıqov və jurnalist Əvəz Zeynallı saxlanıldı. Daha sonra isə onların barəsində elə bazar günü gecə ikən 4 aylıq həbs qətimkan tədbiri seçildi. Sizcə ölkədə nə baş verir? Bu baş verənlər ümumiyyətlə nədən xəbər verir? Çox sağ olun, maraqlı sualdır. İlk növbədə ondan başlayaq ki, biz ölkəmizdə sabitliyin olmasına maraqlıyıq, gərginliyin olmasını istəmirik. Çünki Azərbaycanın Qarabağ kimi çox ciddi bir problemi yekunlaşmaq üzrədir və Azərbaycana diş qıcayan çoxlu xarici qüvvələr var. Eyni zamanda müxtəlif ölkələrin Azərbaycanın daxilində olan bu agentur şəbəkəsi də var ki, bu gərginliyin olmasına maraqlıyıq. Belə olan halda, belə bir vəziyyətdə tanınmış jurnalist Əvəz Zeynalın və tanınmış vəkil Elçin Sadıqovun həbs edilməsi təbii ki, ölkədə, siyasi camiyədə deyil və bütövlükdə müəyyən qədər gərginliyə səbəb oldu. Və onu da deyək ki, həbs qətimkan tədbiri seçildi. Həbs qətimkan tədbiri də Cinayət Məcəlləsinin 311.1.3-cü maddəsində külli miqdarda rüşvət almağa görə seçildi Əvəz Zeynalıya qarşı. Eyni zamanda Elçin Sadıqova qarşı da deməli 311 mən bir də 332-nin 5-ci maddəsinə sizin deməli cinayət işi qaldırılıb və həbs qətimkan tədbiri seçilib dərhal. Ortada da əsaslı bir sübut faktı yoxdur. Bir lent yazısı var, qeyri-müəyyən lent yazısı var və o lent yazısında Əvəz Zeynallı deyir ki, gəl o şeylər nəsə deyir də iadə edin belə, yəni bir adı çəkmir. Sonra da izahan verdi ki, dedi sənədlər var idi, mən sənədlərə demişəm. Yəni, Azərbaycanda çoxlu həddən artıq, çoxlu işlər var ki, orada milyonlardan söhbət gedir, telefon danışıqları var. Bunlarla bağlı bu hakimiyyətin hüquq mühafizə orqanları, prokurorluq bir tədbir görmür. Məhkəmə qərarları var, Ali Məhkəmənin qərarı var ki, misal ki, kimsə dələduzluq edib, o pulu qaytarmaq, deməli, yüz minlərlə, milyonlarla ortada summa gedir. Dövlət əmlakı mənimsəməyə ilə bağlı heç belə sürətlə Azərbaycan prokurorluğu qərar vermirdi və indiki halda da gecə saat 4-də 5-də qərar verib Əvəz Zeynalı və Elçin Sadıqovu həbs edib və açıq aydın görünür ki, burada bir maraqlar var. Bəlli olur ki, heç şikayətçi yoxdur. Necə olur? Heç bir şikayətçi yoxdur. Ortada bir fakt yoxdur. Sonra bunların bir məlumat verdilər, dedilər ki, ortada müəyyən qədər məbləğli vəsait olur, vəsait də qaytarılır. Əgər vəsait olub, qaytarılırsa, onda hansı cinayət işi? Bu, Əvəz Zeynalı deyir ki, ortada ümumiyyətlə vəsaitdən söhbət getmir. Şikayətçi yox. Bu məsələləri həbs qəti imkan tədbiri seçmədən həll etmək olardı? Əlbəttə ki, olardı. Burada aydın görünür ki, Əvəz Zeynalı həbs edilmək üçün müəyyən qüvvələrin əlinə bir bəhanə düşür. Və bu da açıq deyim ki, tanınmış bir aparıcıdır, jurnalistdir. Amma bu vəzifəli şəxs deyil. Vəzifəli şəxs olmadığı üçün bu rüşvət ala bilməz. Yəni dövlət orqanlarında işləmir, bələdiyyədə işləmir, hüquq mühafizədə yer yerdə bunun bir vəzifəsi yoxdur ki, vəzifəsindən sui-istifadə edə və yaxud rüşvət ala bilə. Yəni bu maddəni, 311-ci maddəni Əvəz Zeynallıya tətbiq eləmək absurddur. Tətbiq eləmək olmaz bunu. Kimin tabiəsində olan hansı işçidən və ya kimin buna iş üçün gəlib ki, buna müraciət edib. Bu da bir əlində dövlət deməli kreslosu var, əyləşib orada. Yəni bu maddə düşmür bura. Rüşvət maddəsi düşmür bura. Bu ona maddə görə bu düşmürsə, üzr istəyirəm Elşad bəy, niyə hakimiyyət bu maddə ilə məhz onu həbs edir? Ümumiyyətlə hakimiyyətin burada bir məqsədi var mı? Yoxsa bu klanlar arası davanın nəticəsidir? Əlimizdə konkret bilgi yoxdur, heç nə deyə bilmərik. Amma mən elə gəlir ki, burada müəyyən adamların
panahlarına toxunulur. Çünki əvəzinin əlində televiziya var, müxtəlif adamlarla bağlı açıq verilişlər verir. Eyni zamanda Elçin Sadıqovun deməli, əlində materiallar var, bir cinayət işi gedir, çox qalmaqalı bir cinayət işi gedir, Rasim Məmmədovun cinayət işi gedir. Təbii ki, burada müəyyən adamlar maraqlı ola bilər. Söhbət ondan gedir ki, bizim prokurorluq belə qərar verilməliydi. Belə qərar verməməliydi, belə qərar verirsə görünür ki, müəyyən təsirlər var belə qərar verir. Yəni, açıq-aşkar 311-ci maddə, rüşvət maddəsi əvəz yeniləyə yaxışmır. İzahını da veririk, yəni bu vəzifəli şəxs deyil. Digər tərəfdən, hər tərəf vəsait məsələsindən danışılırsa da, əgər vəsait geri qayıdırsa, hansı cinayət işi var burada? Yəni, bunu həbs qətimkən tədbiri seçmədən də bunu həyata keçirmək var. Ona görə, indi əvəz yeniləyin müdafiəsi ilə bağlı müxtəlif addımlar atılır. Hər hansı öz taktiki addımı var, mən belə düşünürəm ki, nəticə etibarilə Azərbaycan elə ölkədir ki, burada müəyyən məsələlər hakimiyyətin ən yuxarısında duran adamın, yəni ölkə başçının iradəsindən daha sonra olur. Ona görə Novella Cəfərova başda olmaq şərti ilə biz sıra hüquq müdafiəçiləri müraciət eləmişdilər, prezidentə müraciət eləmişdilər ki, deməli, həbs qətimkan tədbiri dəyişdirilsin. Təbii ki, mən də o təklifi dəstəkləyirəm. Yəni, ölkə başçısı mən düşünürəm ki, bu apellyasiya müddətinə qədər göstəriş verə bilər ki, Əvəz Zeynalı ilə Elçin Sadıqov barəsində həbs qətimkan tədbiri götürülsün. Ondan sonra istənilən adam barədə istintaq aparmaq olar. Yəni, bu gərginliyi bir ölkədə götürməliyik. Azərbaycanda müəyyən kəsimlər var ki, Quranın Mehdiyevin dövründə də bir olub, indi onu görünür, ondan sonra da belədir. Bunlar mütləq ölkədə bir gərginliyə maraqlıdırlar. Biz ölkədə gərginliyə maraqlı deyirik. Yəni, yenə deyirəm, ölkədə çoxlu sayda bu maliyyə fırıldaqları gedir, küllü miqdarda rüşvət alanlar var, ayrı-ayrı dövlət strukturunda çoxlu ciddi problemlər var, mənimsəmə ilə bağlı, finanla bağlı. Bunlar qalıb durdu, da indi bir jurnalistlə bir vəkilin üstə düşüblər ki, bu elə dedi, bu da belə dedi. Ortada real fakt yoxdur. Onların dövlət təhlükəsizlik xidmətinin təcridxanasında saxlanması nə dərəcədə doğrudur? Hansı ki, bu adamlar baş prokurorluq tərəfindən həbs olunub, saxlanılıb. Niyə məhz orada saxlayırlar sizcə? Valla orada niyə saxladıqlarını bilmirəm. Əsas məsələ mənim üçün, əsas məsələ onların harada saxlanması deyil. Mənim üçün əsas məsələ həbs qətimkan tədbirinin seçilməsidir, əvəzin və elçinin azadlığa buraxılması, ondan sonra istintaq aparsınlar, nəsil eləsinlər. Yəni, bax, rüşvət maddəsi ilə bir olub, sonra evlərində, ofislərində axtarış aparıblar, belə fərq. Görünür ki, burada maraqlı adamlar var. Yenə deyirəm, nəticə etibarilə, bax, müdafiə istiqamətində belədir. Hər kilaf, deyək ki, xarici təşkilatlara şikayət edən, ora şikayət edən. Axırda gəlib Azərbaycan hakimiyyətinə müraciət olunur. Düzdür? Təbii. Mən də bəri başına müraciət edirəm, açıq deyim ki, mən əlimdə olan imkanlarla hakimiyyətin müxtəlif orqanlarına, yəni çalışacağam ki, bu Əvəzin həbsinin, eyni zamanda Elçinin həbsinin Azərbaycan imicinə də ziyan vurduğunu, Azərbaycan öz daxilində də bir gərginlik yaratdığını sübut eləməyə çalışım, ispat eləməyə çalışım və bunun nəticəsində də bunların azadlığa nail olmasına çalışmaya, tək mən yox, yəni bütövlükdə çalışaq. Bu hadisə necə ki qeyd etdiyim kimi gecə yarısı məhkəmə qərarı bunların barəsində həbs olunurlar. Eləcə də digər bütün bu cür qanunsuz məhkəmə qərarları, ölkənin ədalət məhkəməsi olan məhkəmə sistemi haqqında hansı düşüncələr formalaşdırır cəmiyyətdə? Bu cür ədalətsiz qərarlarla biz hara gedə bilərik? Sizə bir misal çəkin, bugün bir dəfə də bir misal çəkin. Nərimanov icra hakimiyyəti ilə Çorlu cəmiyyəti bir bina tikmişdilər. Bina ilə bağlı xeyir qisim orada dələduzluq faktları var. Adamlardan 12 milyon dollarlıq vəsait götürmüşdür. 12 milyon dollarlıq bir dələduzluq faktı var idi. Ortada korrupsiya qarşı mübarizə idarəsi, baş prokuror, bütün hamısı qarışmış. Neçə illər bu proses gedir. Amma adamlar həbs eləmədən bu proses gedir. Orada vəzifəli şəxslər var. Heç onlara yaxın gedən yoxdur. Niyə ortada dövlət əmlakına ziyan dəyən, vətəndaşların əmlakına ziyan dəyən, milyonlarla məsələ olanda dərhal həbs eləmirlər? Amma bir telefon yazısına istinad edilib adamı həbs edirlər. Təbii ki, bu da ölkədə məhkəmə sisteminə inamış azalır. Yəni, Azərbaycanda siz deyib ki, sifarişli qərarlar çıxardılır, siz deyib ki, insanlar sifarişli həbs olunur. Yenə deyirəm, ölkədə tanınmış bir jurnalisti, tanınmış bir vəkili bu qaydada həbs eləmək, yəni əsaslandırılmamış qaydada həbs eləmək, təbii ki, Azərbaycan elçiliyinə çox ciddi ziyan vurur. Yəni, ölkədə
o müəyyən kəsim var ki, bunlar hasıl doğru bu. Etiraz edir. Müəyyən kəsim var ki, oturub hakimiyyət nailəri budaqlarında. Onlara bir bulanlıq suda balıq tutmaq lazımdır. Yəni ölkədə düşmən obrazı yaradır müəyyən kəsimə. Onları qaldır, çıxardırlar, deyək ki, müəyyən səviyyəyə qədər çıxardır, əsaslandırmağa çalışırlar və onları sıradan çıxarırlar. Yaxşı, Əvəz Zeynallı əlində mətbuat orqanı var. Əvəz Zeynallı heç kəs söhmür, təhqir eləmir ki. Təhqir eləmir. Siz bunun alternativini nə verəsiniz? Əvəz Zeynallı sıradan çıxacaq, misal üçün, onun televiziyası. Onda insanlar baxacaq, daha radikal, daha söhüşdüyən o kanallara baxacaqlar. Bunu istəyirsiniz? Yəni, xəbərdarlıq eləmək olar, gəlir bir adam bir işi ilə bağlı, hansısa bir narazılığınız varsa da, dövlət əleyhinə nəsə də var, amma elə şey yox. Əvvəl dövlətçi adamdır, şəxsi mənada da belədir ki, misal üçün bunun öz prinsipləri var. Bu əvvəl azad media uğrunda illərlə mübarizə aparan adam. Əvvəl hamı sevmir, sevən də bilər, kimsə sevməyə bilər, bu ayrı məsələdir. Əvvəlin sözünü kimsə düz qəbul edir, kimsə səhv qəbul edir, kimsə deyər düz doğrudur, kim deyər yanlışdır. Fərqli fikir söyləmək olar. Amma o nəzərə alaq ki, əvvəlcə elçin deyək bunlar, biri üçün onları simi bir vəşil kimi bu cəmiyyət üçün maraqlı adamlar. Ona görə bunların həbsi təbii ki, gərginlik yaradır. Bununla bağlı da etirazlar olur. Biz də əvvəlcə həm də belə baxanda əvvəlcəm də mənim dostumdur. Əvvəlcəm də hüquqlarının müdafiəsi üçün mən dərindən nə gəlir onu eləməyə çalışırım. Elşad bəy, bu günlərdə bilirsiniz ki, siyasi partiyalar üçün qanun gündəmdədir. Bilirsiniz ki, yəqin ki, sentyabrın 25-inə bu qanun Milli Məclisdə ictimai dinləməyə çıxarılacaq. Əksər siyasi partiya liderləri bu qanunun mütəci qanun olduğunu qeyd edirlər. Sizin də bu barədə fikirlərinizi eşitmək maraqlı olardı. Siz bu qanunla tanışsınızmı, bu qanun layihəsi ilə daha doğrusu? Sizi nə dərəcədə qane edir bu? Bu qanun layihəsini mən tanışam təbii ki. İlk növbədə ondan başlar ki, Azərbaycanda bu siyasi partiyalar haqqında yeni qanuna ehtiyac var mı, yoxsa yox? Bildiyiniz kimi 1992-ci ildə siyasi partiyalar haqqında qanun qəbul olunub, ondan sonra ona 64 əlavə dəyişiklik olub. İndi siyasi partiyalar bu qanun əsasində fəaliyyət göstərilir. Prinsipcə siyasi partiyalar haqqında yeni qanun qəbul olunursa, bu prinsipcə müsbət haldır. Yəni siyasi təşkilatların cəmiyyətdə rolun artması, cəmiyyətdə yeri tutması, siyasi sistemin önəmli bir parçası olması üçün təbii ki, yeni qanuna ehtiyac var. Normal. Siyasi partiyalar haqqında bu yeni təklif olunan qanunla bağlı mən bildim, bir neçə müddəalar var. İnsanları narahat edən, daha doğrusu, siyasi şəhərləri narahat edən olur. Amma bütövlükdə götürənlər təbii ki, fərqli mövqələr var, bütün fərqli mövqələri də eşitmək lazımdır. Əsas məsələ mənim üçün bu qanun layihəsinin ruhudur. Ola bilsin ki, bir qanun layihəsində çoxlu mütərəqqi müddəalar ola, amma orada bir neçə məhdudlaşdırıcı müddəalar ola bilər ki, qanun layihəsini nəticədə mürtəciləşdirir. Yəni, demokratik ruhlu, yox, mürtəci ruhlu qanun layihəsi olar. Və əgər o qanun qəbul olmasa da, onun da cəmiyyət üçün elə bir əhəmiyyəti olmuyor. Qanun layihəsində müəyyən müddəalar var, o cəmiyyəti narahat edir. Bir kəsində var, siz deyirsiniz, siyasi partiya rəhbərləri. Siyasi partiya rəhbərlərinin az bir qismi müəyyən müddəalara etiraz edir. Amma böyük əksəriyyət hadisələri primitiv yanaşır. Məsəl üçün, orada müəyyən məhdudlaşdırıcı müddəa var. Tez başlayıblar ki, bizim bu qədər üzvümüz var. Sizin o qədər üzvünüz olub olmamasını heç kəs soruşmur. Sizdən soruşur ki, bu qanun layihəsinin deməli, sövüşdə ruhu sizi qəbul edir, yoxsa yox? Oradakı müddəalar işlətdir, yoxsa yox? Azərbaycan gələcəyi üçün bu qanun layihəsinin bir əhəmiyyəti var, yoxsa yox? Ölkənin gələcəkdə siyasi sistemində yeni adamların təmsil olunması üçün bu qanun layihəsi imkan verir, yoxsa yox? Söhbət bundan gedir. Ona görə bir sıra müddəalar var ki, bir dənə cəmiyyətdə əsasən narahat edilən müddəalar onlardır. Onlarla bağlı istəyirəm mən qısaca məlumat verim. Birinci deməli 5.1-ci maddədir. Siyasi partiya Azərbaycan Respublikası ərazisində son 20 il daimi yaşayan Azərbaycan Respublikasının tam fəaliyyət qabiliyyəti olan az 200 nəfər vətəndaşı təşkilatlar tərəfindən təsis edilir. Çox ciddi narazılıq doğuran deməli, maddələrdən birincisi budur. Nəyə görə son 20 ildə azı, son 20 il daimi yaşayan Azərbaycan vətəndaşları? Və bu qanunun ruhunu mürtəciləşdirən ilk maddə budur. Hətta prezident seçiciləri üçün belə məhdudiyyət yoxdur.
Partiya sədrlərinin seçilməsi üçün belə məhdudiyyət yoxdur. O bizim yəni təsdiq qurultayında iştirak eləmədi, misal üçün deyil. Ondan sonra geldi partiya sədri seçildi. Belə məhdudiyyət yoxdur. Bir tərəfdən yoxdur belə məhdudiyyət, yəni dedim belə. İkinci tərəfdən elə vətəndaşlarımız var, bunlar 18 yaş çatır. 18 yaş çatanda insanların siyasi fəaliyyətlə məşğul olmaq hüququ, siyasi partiyalara daxil olmaq hüququ yaranır. Onda necə olacaq bu? Yəni anlamı yoxdur, məntiqi yoxdur. Bunu nəyə görə fikirləşirlər? Heç cür anlaşılan deyil. İkinci tərəfdən də biz istəyirik ki, ölkənin siyasi sistemində yeni adamlar gəlsin. Əsasən intellektual gənçliyimiz gəlsin, xaricdə təhsil alan adamlar gəlsin, fərqli düşüncəyə sahib olan, yeni düşüncə daşıyıcıları olan yeni adamlar gəlsin. Bu qanunun qarşısını kəsir, məhdudiyyət qoyur. Kimsə gedir, xaricdə oxudu, bakalavr oxudu, magistratur oxudu, deyək ki, doktorantur oxudu, 10 ildən sonra gəldi, siyasi partiya təsis edə bilməz. Azərbaycan siyasi partiyaları tərkib etibarilə qocalıb, rəhbəri etibarilə də qocalıb. İstər hakimiyyət partiyası, yapa baxın, bütün rəhbərlikdə olan adamın əksəriyyəti qocadır. Eləcə də müxalifət partiyalarının sədrlərinə baxın, adamlarına baxın, bunlar qocalıb. Mən istəyirəm ki, yenilik olsun, yeni adamlar gəlsin. Yeni adamların gəlməsini qarşına alır bu. Bax, bu müddəa, bu qüsurlu müddəa. Nədir məqsəd, Eşad bəy? Biz bilirik ki, bu müxalifət hakimiyyətə qarşı çox ciddi bir təpki də göstərdi. Mənim sözümdən yəqin ki, incinməzsiniz. Yəni, çox ciddi bir iradə ortaya qoyacaq səviyyədə deyil. Bu halda bu qanunu bu cür sərtləşdirmək, 10 minə qədər üzv tələb etmək, 2 dəfə ardıcıl seçki tələb etmək, 10 min manatdan artıq hər hansı şəxs partiyə iyanə edə bilməz. Bütün bunlar hansı məhdudiyyətlər, bu cür hallar nəyə qarşı hədəflənir? Bu zehniyyətlə bağlı bir şeydir. Deməli, Azərbaycanda görünür ki, həm idarə etmə sahəsində, həm qanunvericilik sahəsində hələ də Ramiz Mehdiyev zehniyyətində olan adamlar var. Mənim narahat edən budur. Zehniyyət məsələsi. Bu gevrişçi zehniyyətdir. Biz irəli getməliyik. Bunlar gevrişçi, mütləq baskı olmalı, sıxılmalı. Siyasi partiyanı inkişaf etdirmək istəyirsinizsə, ona sərbəstlik, azadlıq vermək lazımdır. Ümumiyyətlə, istənilən bir sahəni, medianı inkişaf etdirmək istəyirsən, azadlıq vermək lazımdır. İqtisadiyyatı inkişaf etdirmək istəyirsən, azadlıq vermək lazımdır. Dövləti inkişaf etdirmək istəyirsən, o dövlətə, bu orada yaşayan vətəndaşlara azadlıq vermək lazımdır. Bu, demokratiya şəraitində yaşasın, haqları, hüquqları qorunsun. Bax, bizdə indiyənə qədər baskı. Bu baskı, sıxma avtoritarizmə, totalitarizmə xas olan bir xüsusiyyətdir. İkinci də, bax, bir məhdudiyyət var, siz düz toxundunuz. O məhdudiyyət də, deməli, təhsillə bağlıdır. Dövlət qeydiyyatına alınması üçün siyasi partiyanın azı 10 min üzvü olmalıdır. İndi bəzi geri zəkalılar elə bilir ki, biz bu həyəcan təbili çalanda öz partiyamızın təbii problem var, onunla bağlıdır. Bizim partiyalar qeydiyyatdan keçir. Söhbət yeni partiyaların təhsilindən gedir. Mən də ölkənin gələcəyini düşünən adam kimi, mən deyirəm ki, bu siyasi təşkilatlarda olan adamlar qocalıb, yenisi gəlməlidir, yenilin qarşına alırlar. Bir ikinci də məhdudiyyət var. Azadlıqdan, demokratiyadan danışan adamlar niyə məhdudiyyətdən yapışmalıdırlar? Niyə avtoritarizmə xas olan xüsusiyyətdən yapışmalıdırlar? Misal üçün, deyək ki, belə bir nümunə Özbəkistanda var. Özbəkistan illərlə avtoritarizm şəraitində yaşayan ölkə olur. İndi biraz açılma gedir. O da hələ tam açılma. Niyə biz qardaş Türkiyədə misal götürmüş ki, qardaş Türkiyədə məhdudiyyət yoxdur? Ermənistanda misal üçün 800 nəfərdir. Deməli, siyasi partiyanın qeydə alınması üçün. Gürcüstanda 300 nəfər tələb olunur qeydə alınması üçün. Niyə bizdə 10 min olmalıdır? Türkiyədə yoxdur. Mən bir misal da çəkim sizə. Türkiyədə 2022-ci ildə seçkilərdə iştirak eləmək hüququ qazanan partiyalar var. Ondan əvvəlki seçkilərdə 25-27 partiya seçkilərdə iştirak edib, 93 iştirak eləməyib. Yəni, Türkiyədə partiya var ki, 10 üzvü var, 500 üzvü var, 200 üzvü var, 500 üzvü var, nə bilmə qədər. İndi seçkilərdə iştirak edən partiyaların, müəyyən partiyalar var ki, mən bunların üzvü sayını deyirəm. Misal üçün, Ədalət Partiyası 6087 üzvü var. Əmək Partiyasının 5233 üzvü var. Misal üçün, Sol Partinin 5580 üzvü var. Türkiyə Komünist Hərəkatının 1378 üzvü var. Amma seçkilərdə iştirak edib. 85 milyon da əhalidir. Düzdür? Bəli. 85 milyon da əhalidir. Misal üçün, Doğu Pərincək, qoskoca Doğu Pərincəyin partiyasının 16378 üzvü var. O boyda neçəyinin Pərincək. Seçkilərdə 40% səs qazanmış Məhəmmədə Mincənin partiyasında 20 min var, misal üçün. Amma bax, Türkiyə, misal üçün, İşçi Partiyası var 8279. O Komünist Hərəkatı 1378.
vesaire vesaire. Dediğim nedir? İnsanların müxtəlif hüquqları var. O cümleden siyasi fəaliyyətlə məşğul olma hüququ var. Heç kəsin bu hüququnu əldən almaq olmaz. Yenə deyirəm, istirahət hüququ var, təhsil hüququ var, mənzil hüququ var. Eyni zamanda siyasi fəaliyyətlə məşğul olma hüququ var. Mən baxıram, bəzən bu mediada deyirlər ki, niyə 59 partiya var? 3000 media orqanı var Azərbaycanda, kütləvi informasiya vasitəsi var. 5000-də qeyri hökumət təşkilatı var, dəxli var. Yəni bu demokrasi seçkiləri müəyyənləşir. Hansı partiyalar əsas mövqedə durur, hansı partiyalar ikinci yerdə durur. Seçki gedir, hansı partiya qalib gəlirsə qabaqda olur. Misal üçün yapıcılar misal çəkilir, Elman Nəsirov çəkir, deyir ki, Amerika Birləşmiş Ştatlarında 47 partiya var. Əvvəl Amerika Birləşmiş Ştatlarında 250 partiya var. Sadəcə üzdə olan 2-dir. Türkiyədə dedim 120 partiya var. Üzdə olan 5-6-dır, 4-5-dir, belədir. Azərbaycanda da bunu eləmək. Yəni dediyin nədir? Biz insanlar istəyirik ki, bu sahə inkişaf eləsin, şərait yaratmalıyıq. İndiyana qədər Azərbaycanda siyasi təşkilatların inkişaf eləməsində imkan yaradılmıyor. Siyasi təşkilatda sıradan çıxarılır. Müxalifət sıradan çıxarılır, dərmə səviyyəsindədir. Müxalifət sıradan çıxanda onun yerinə söyüş müxalifət yaranır. Onun yerinə İranın təsirində olan radikal müxalifət yaranır. Kəlmə dövlət yaradırıq. İndi münasibətlər yaranmağa başlayır, indi yeni adamlar bu siyasi təşkilatlara gəlməyə başlayır. Görünür Azərbaycanın daxilində bu siyasi təşkilatların inkişafını, hakimiyyət, müxalifət, siyasi təşkilatlar arasında ikiyüzlü münasibətlərin yaranmasını istəyənlər yox, istəməyən çoxlu adamlar var. Və eyni zamanda biz deyirik ki, bütün mübahisələr, diskusiyalar bu masa üzərində olmalı, parlament müstəvisində olmalı. Amma görünür yox, yəni Ramiz Mehdi zihniyyətində olan bu tip adamlar var. Sonra misal üçün bir müddə var. Bir-ikini, onları da deyir ki, yekunlaşdırır, qısa, yəni siyasi partiyacilərin reyestrində baş vermiş dəyişiklər barədə ildə iki dəfə müvafiq üzrə hakimiyyət orqanı müəyyən etdiyi orqana məlumat təqdim edir, mütləq hesabat verilməz. Sonra 20-10-cu maddəsi var. Bax, burada da deyir ki, siyasi partiyacilərinin reyestrini, siyasi partiyacilərinin reyestrini, adı, soyadı, atasının adı, həmçinin fərdi identifikasiya nömrəsi, dolduğu tarix, qeydiyyət ünvanı, qeydiyyət dolduğu o partiyanın yerli təşkilatı və əlaqə telefon nömrəsi göstərmək aparır. Cəmaat arvadın qızın telefonunu sizə verəcək və sizin dövlət orqanlarında bilmirsən hansı oqqalar çıxır. Fövqəladə hallarda, digər nazirliklərdə, orqanlarda hansı oqqalar çıxır. İndi cəmaat bu nömrəni verəcək. Bir, ikinci də niyə hər şeyi, misal üçün, siz nəzarətdə saxlamaq istəyirsiniz? Nə, türmədir, gestapodur, nədir, niyə nəzarətdə olmalıdır ki? Siyasi partiyadır, bir siyasi partiyadır, qoy azadlı olsun da. İnsanlar qorxmasın bu siyasi partiyaya gəlməyə. İndi nə qədər siyasi partiyaya gəlmək bir təhlükəli növə çevirmiş. Tədətə açılma olur, ikil də açılma olur. Bu yeni şöbə yaranandan sonra müəyyən açılma var, normal münasibətlər yaranır. Və belə olan halda təbii ki, insanlar siyasi partiyada bir perspektiv görməndə qaçır. Həbs olunan var siyasi təşkilatlarda. İndi nə ki, belə olur, həbs olunan, işdən çıxarılan, evi, obyekti dağıdılan, bizim partiyanın qərargahı dağıdılıb. Adamlarımız həbs olunub, özümüz deyək ki, represiyaya məruz qalmışıq. İndi bu münasibət yaranmaq istəyir, o radikal bir şey qoyurlar ortaya. Ki, yəni deyir, bu qanun layihəsini hazırlayanda bu müddəalar hazırlayan adamlar bunu nəzərə almalıdır. Yəni bu Ramiz Mehdiyev zihniyyətindən qurtarmalıdır. İndi biz yekunlaşdırıram. İndi bunu deyək ki, bu faciədir, dünyanın axırı xeyir, dünyanın axırı zat deyil. Biz buna etirazımızı bildiririk, əsaslı surətdə bildiririk və bundan bərabər də eyni zamanda qanunvericilikdə xeyli dəyişikliklər olmalıdır. Ölkədə fundamental islahat üçün yalnız siyasi partiyalar haqqında qanunda dəyişiklik olmamalı. Mən misal üçün proporsional seçki sisteminin gələcəyini bildirir. O seçki məcəlləsində də əksini tutmalı. Eyni zamanda siyasi partiyalar haqqında qanunda müəyyən qədər müddəalar olmalı. İndi o olmadığı üçün burada heç nə yoxdur. Mən də sizə deyirəm ki, proporsional seçki sistemi olandan sonra Şamov bəy Allah qoysa görüşəcək. Təzədən o yeni qəbul olmuş siyasi partiyalar haqqında qanuna müəyyən əlavə dəyişikliklər olacaq. Biz bunların hamısını fundamental fikirləşməliyik. Hakimiyyət bölgüsü ilə bağlı, bu komisyon islahatlarla bağlı və qanunvericilikdə təbii ki, ciddi dəyişikliklər olur. Elşad bəy, dediniz ki, sizin partiya qeydiyyatdan keçib, yəni bu qanun qəbul olunduğu təqdirdə qeydiyyatdan keçən partiyalara şamil olunmayacaq ki, maraqlıdır. Yox, yəni o say tərtibi filandır, deyək ki, müəyyən müddət verəcəklər ki, kimin çatışmazlığı var, onun doğrusunu desin. Yəni deyək, söhbət bu konkret qeydiyyatdan keçən partiyalardan getmir. Söhbət bu məcələnin ruhundan gedir, qanunun ruhundan gedir. İnsanlar, mən baxıram, çox primitiv fikirləşirlər. Eləsi var, deyək ki, yox, elə 10 min olmasın, 30 min olsun. Yəni bu siyasi partiya elədir ki, inzibati yolla, süni yolla olur, hər şey belədir. O Sovet dövrün gəlmiş adamlar var, köhnə zihniyyətdə olan adamlar var, qara qrup zihniyyətində olan adamlar var. Bunlar aşkarlığın, demokratiyanın, fərqli düşüncənin,
Ondan sonra fikir pluralizminin, azadlığın qədrini bilmirlər, qiymətini bilmirlər. Mənim dediyim budur. Yəni, biz istənilən qanun layihəsinin ruhuna baxmalıyıq. Ruhunu dəyişməliyik. Demokratik ruhlu olmalıdır. Açılma yolu olmalıdır. Söhbət ondan gedir. Yoxsa nə var ki, sakitçi duraq da partiyamız qeydiyyatdan keçib. Bizim üçün o problem yoxdur. Üzvlərimiz sayımız sayı da yetərlidir. Gedə-gedə sakit duraq. Siz bir sakit duraq. Sizcə, sizin də bu cür mütəci hesab etdiyiniz qanun layihəsinə Milli Məclis üzvləri səs verəcək, ümumiyyətlə, ümid etmək olarmı ki, onlar bu qanun layihəsinə etiraz edəcəklər? Bu qanunun bir neçə müddəaları var ki, biz onu mütəci hesab elədik, köhnə zəhniyyətin məsulü hesab edir, onu etiraz edəcək. Qalan yəni prinsip şeylər normal, bu, deməli, bu qanun layihəsində işləyib, ortaya normal qanun çıxartmaq olur. Yəni, elə bir problem bir şey deyil. Amma hər halda, bir səhərdən təbirimiz çalır. Yenə deyirəm, bu parlamentdə olan partiyaların üzvləri var. Eləcə də kənarda olan. Baxıb görürüm, hamı deyir bizim bu qədər partiyamızın üzvləri var. Gözlərin içində qədər yalan deyirlər. Bu dəqiqə siyasi təşkilatda təzə-təzə bir yenilər özünə gəlir. Sizin partiyanın üzvü nə qədər deyir gəlmişdir? Valla bizim kifayət qədər üzvümüz var. Bizim bu 10 min deyirlər, 10 minin qat-qaç çox üzvümüz var. Amma yenə deyirəm, məsələnin ruhu, yanaşmanın ruhu fəlsəfəsi fərqlidir. Buna deyirəm ki, elə bilən ki, deyirlər, benzinin qiyməti qalxacaq, insanlar çıxış yolu tapa bilirlər, deyirlər ki, tez benzin kolonka gedim, 10 litr benzin var. Bununla məsələ həll olunmur ki, yox, biz bu benzinin qiyməti niyə qalxması onu əsaslandırmalıyıq, əgər benzinin qiyməti qalxması onu həqiqə qalxmaq. Bunu fikirləşməliyik. İndi bu adamlar da çoxsu, əvvələn, heç bilmir, rezim olsun, siyasi partiya rəhbərlər var ki, onlar siyasi partiya nə olduğunu bilmir, açıq bilmir. Bələdiyyədə işləyənlər var, bilmir bələdiyyə nədir. Parlamentdə işləyən var, bələdiyyənin parlamentin vəziyyəsini bilmir. Adam parlamentdə işləyib, oturub, neçə müddətdir orada təmsil olunur, 20 il, 30 il, 10 il, 5 il, adam danışmır. Biz bu fəlsəfənin əleyhinəyik. Misal üçün, bizdə əhalinin əmək və sosial müdafiə naziri var, düzdür? Bəli. Bunun işinin bir fəlsəfəsi var. Bunların işi peşəsi pensiya kəsməkdir. Pensiya kəsmək üçün üstəndən axmağı qoy, ora deyilən pensiya kəs, o problem deyil. İşin fəlsəfəsi, hörmətli Şamu bəy, pensiyanın miqdarını artırmaqdır. Sosial problemləri həll etməkdir. Müavinətin sayını, çeşidini artırmaqdır. Müavinətin miqdarını artırmaqdır. Eşidirsə, pensiya yaşını qaldırmaq problem deyil, pensiya yaşını aşağı salmaqdır. Yəni işin fəlsəfəsi budur ki, mənbə axtarıb tapmaqdır ki, insanların sosial problemini həll eləmək üçün vəsait versinlər. Yəni işin fəlsəfəsi budur. Bunlar tərsini fikirləşdir. Bu siyasi təşkilatlarda olan da, cəmiyyətdə olan bir xeyli kəsim də var ki, bunlar işin fəlsəfəsini bilmir. Biz ona görə deyirik ki, ölkənin gələcəyi bu yeni gənc nəslinin çinindədir. Biz də kənarda təhsil alan, intellektual gənclik və yaxud ölkənin daxilində olan bu gəncliyi siyasi proseslərə buraxmırıq. Səhər üçün təsadüf adamlar, Paşinyan kimi adamlar gəlib ölkəni idarə edəcək. Görürsən, bax, ölkəni, bax, təsəvvür edin, Paşinyan zeyniyyətdə olan adamlar gəlib idarə edəcək. Və yaxud köhnə, Ramiz Mehdi zeyniyyətində olan adamlar, hər şeyə radikal, hər şeyə məhdudlaşdırıcı, hər şeyə mürtəci, mövqədən yanaşan adamlar həll edəcək məsələn. Yox, ona görə, bax, mənim etirazım, narazılığım bundadır. Təbii ki, biz mövqəyimizə deyəcəyik və mən düşünürəm ki, özü görürsün, mən sizə çıxışlar edirəm belə, yəni hakimiyyətə də mesaj verirəm, təkliflərimi verirəm. Mənim mövqeyim belədir ki, mən tənqid eləməklə bərabər həm də təklif verirəm. Misal gətirirəm, o Türkiyə qardaş Türkiyədə misal gətirdim. Deyirəm ki, siz nə gedib başqa Koreya Xalq Demokratik Respublikasından öyrənməlisiniz ki? Belə qardaş Türkiyədə. Burdan çox partiyalı sistemdir. Elə yaxşı nümunəni götürür. Ən yaxşı seçki keçirən ölkələrdən biridir Türkiyə, düzdür? Bəli. Burdan götürək. Yəni ümumiyyətlə hər şeyi bilədir. Bu məhdudlaşdırmanı aradan götürməliyik. İndi bax siz gəlin müsahibə götürürsünüz. Sizə 3 dənə sual verirlər. Deyərlər ki, bu 3-4 dənə sualdan çərçivədən kənara çıxmayın. Mən sıxılacağam orada. Xeyr, alınmayacaq. Siz işləyə bilərsiniz. Xeyr, heç yox. Çünki azadlıq yoxdur. Bizim mənim də şəxsən mənə Elşad Musayev narazıyam. Budur və əsaslandırmağa çalışıram. Elşad bəy, son olaraq ölkədə gedən qiymət artımına da müəyyən qədər fikirlərinizi eşitmək maraqlı olardı. Hər dəfə bu məsələlərə xüsusi toxunsaq da, amma qiymət artımı günbəgün davam etməkdədir. Son günlər ətin qiymətində ciddi qiymət artımı müşahidə edilir. Artıq sosial şəbəkədə açıqlanan məlumata görə bu günlərdə mal əti 14 manatdır. Yəni, digər ərzaqlar da həmçinin çox bahadır. Elə də məktəbli geyimləri, məktəbli üçün olan ləvazimatlar çox kəskin qiymət artımı var hər şeydə. Hökumətin bu qiymət siyasətini necə tənzimlənməsini təklif edirsiniz? Hökumət bu qədər insanlara, vətəndaşlara münasibətdə
necə bir xətt tutmalıdır ki, doğru yolda olsun, vətəndaş dövlət münasibəti gərginlik yaratmasın? Aydındır. Konkret, ətin qiyməti ona görə qalxır ki, yemin qiyməti qalxır, kəpənin qiyməti qalxır, otun qiyməti qalxır. Digər xərclər var. Qiymət qalxır. Hər şeyin qiyməti qalxır, çünki aldığımız ithal edirik, qiymət qalxır, bunun qiyməti qalxacaq. Deməli, qiymətin qalxması iki amillə bağlı. Birinci, xarici amillərdir, ikinci, daxili amillərdir. Dünya bazarında birisi ki, qiymət qalxır. Dünya, ümumiyyətlə, dünyada belə bir iqtisadi böhran var, iqtisadi çöküş var. Biz də mallarımızın çoxsunu, ərzaq, qeyri-ərzaq malları çoxsunu ithal edirik, kənardan alırıq. Kənardan gələn malların qiyməti qalxdığı üçün təbii ki, ölkənin daxilində qiymət qalxır. Deməli, ilk növbədə nə eləmək lazımdır? İlk növbədə bir xeyli məhsullar var ki, ölkənin öz daxilində istehsal eləmək lazımdır. Və bir daxili amillərlə bağlı bir də bir şey var ki, məsələn, rüşvətdir, korrupsiyadır, monopoliyadır, yerli istehsalın az olması, bunlar da qiymət qalxmasına yardım edən amillərdir. Misal üçün, kəndli bazara məhsul gətirə bilmir, çünki bazar bir generalın, bir, nə bilim, bir məmurun nəzarətindədir. Ora bir maşının içəri salması, xaçmazdan gətirdik, bir maşının içəri saldı, səhərə qədər dur, bir 300 manat xərci var bunun. Bunun 300 manat qazanır ki. Və yenə deyirəm ki, ən əsası budur ki, bax, indiki halda nəzərə almalıyıq biz. Dünya bazarında qiymət qalxır, biz məhsul ixal edirik, düzdür. Əgər qiymət qalxırsa, buna adekvat sosial tədbirə görməlidir. Pensiyalar qalxmalıdır, əmək haqqı qalxmalıdır, müavinətlər artırılmalıdır, təqaüdlər artırılmalıdır. Yəni, sosial paket verməlidir hükmət, paralel olaraq. Əgər o qalxır, biz də burada tədbir görmüşsə, təbii ki, deməli, hükmət yaxşı işləmir. Hükmətin ciddi problemləri var. İndi siz gördünüz, misal üçün, Norveç Neft Fondu məlumat verdi. İlk 6 ayda 173 milyard dollar Norveç Neft Fondu ziyan düşür. Təsəvvür edirsiniz? Böyük məbləğdir. Enerji resurslarından xeyir götürüblər, daşınmaz əmlakdan xeyir götürüblər, amma səhmlərə qoyulan investisiyadır, ondan sonra istiqrazlar, bunların qiyməti düşdüyü üçün Norveç kimi çox böyük neft fonduna malik olan bir ölkənin neft fondu 173 milyard dollar itirib. Bizim özümüzdə də problem var. Prezident o gün çıxışı var idi, dedi ki, bizim deməli, ticarətimiz artır, amma kapital çöküşü var dünyada, ona görə təqribən 2-3 milyard biz yana düşmüşük. Azərbaycan hökuməti heç nə demir. Azərbaycan iqtisadi sahəsindən baxan adamlar da heç nə demir. Yəni, bu gizlətmənə bizim qabağa getmir ki, mən sizə deyirəm ki, müəyyən gərginliklər gözlənir, bundan sonra da gərginlik gözlənir. Ərzaqlıq buğdu ilə bağlı, çörək ilə bağlı biz xəbərdarlığımızı eləmişdik ki, sahibkar aldığı qiymətə uyğun sata bilmir. Çünki o məhdudiyyət qoyulub. Deyək ki, 50 kiloluq unun sahibkarın üzərinə düşən qiyməti 40 manat 60 qəpikdir. Buna da deyiblər ki, qeyri-rəsmi göstəriş verilir 35 manat 90 qəpiyə satır. Kimiz yanasa da? Bunun çıxış yolunu dedik ki, ya subsidiya verilməlidir, dövlət subsidiya verilməlidir fərqlər, ya qiyməti buraxmalıdır, əks halda qıtlıq olacaq, gərginlik yaranacaq. Yəni biz nəyi deyirik, problemi qaldırır, onun təklifini də veririk. İndiki halda da yenə deyirəm, dövlət subsidiya verilməlidir taxıl gətirənlərə. Yəni hələlikdə bu taxıl gətirən aldım, qoz satdım, qoz olmur belə. Mütləq bu xeyir olmalı. İndi, bax, indiki halda da yenə deyirəm, qiymətlər qalxır, qalxacaq. Yəni, bu, deyəsən, dayanıb yox, dayanıb artacaq. Ona görə dövlət sosial proqramı ortaya qoymalıdır. Ən əsas, yəni, qısa, insanlara sosial paket sat deyirik. İndi, insanlara o lazımdır ki, qiymət qalxır, buna da əmək haqqı, pensiyası, müavinəti artsın. Və bir qisim adamlar da var ki, açıq bunlar işləmirlər, işsizlərdir. Bunlara da hökumət yenə də bu müavinət məsələsini verməlidir və kömək eləməlidir. İlşad bəy, sizin dediyiniz kimi ümumi dünyada bir qiymət artımı var. Ancaq ölkədə əksər ictimai fəallar sosial şəbəkədə qeyd edirlər ki, bu qiymət artımında Dövlət Kömək Komitəsinin xüsusi xidməti var. Bəzilər qeyd edir ki, məsələn, Türkiyədə xaricdən idxal olunan pendir Azərbaycanda 2 dəfə bahadır. Orada tutaq ki, 1 manatdır. Türkiyədə həmin pendir Azərbaycanda 2 manatdır. Bunun səbəbində dövlət kömək xidmətində daha çox monopoliyada görürlər. Bu addımın qarşısını, məsələ, hökumət bir iradə qoya bilməzmi? İstənilən səviyyədə ala bilməzmi? Hökumətin yanlış iqtisadi siyasətinin nəticəsində Azərbaycanda rüsum həddən artıq çoxdur. Həddən artıq böyükdür. Gürcüstandan 5000-ə bir maşın gətirir, burada 7000-də gömür rüsumu qoyur. Dünyanın heç yerində bir ədalətsiz bir sistem yoxdur. Mən dəfələrlə demişəm ki, misal üçün o vaxt Səfər Mehdiyev də çıxıb deyirdi ki, biz
Planın 120% yerine yetirdik. Dünya heç yerdə onunla fəxr eləmirlər. Gömür dəki rüsumlarını qaldırmaqla, onunla büdcə formalaşdırmaq heç kəs fəxr eləmir. Görürlər ki, deməli, bu ölkədə istehsal yoxdur, bu ölkədə ixrac yoxdur. Ona görə də bunlar rüsumun üstü oturub. Təbii ki, bu da ciddi narazılıq yaradır. Və gömrük komitəsində dalbadal nə qədər adamlar həbs olunur? Generallar həbs olunur, ona güclər rütbəli adamlar həbs olunur. Vəziyyət dəyişmir ki, dəyişməyəcək. Çünki bu sistemin özü qüsurlu sistemdir. Bu sistem dəyişməlidir. Yəni bu insanların rifahına yönələn sistem deyil, insanların qanını sormağa yönələn sistemdir. Bu dəyişməlidir. Təbii ki, bu da ciddi narazılıq da olur. Ondan sonra kargo sistemi, həddən artıq baxalım. Rüsumlardır. 3 aydan bir, 2 aydan bir onu görsən rüsum qalxır. Rüsum, hər tərəfdə rüsum qalxır. Məsələn, xeyri məhsullar var ki, bunlar olan əlavə dəyər vericisi götürülməlidir və yaxud azaldılmalıdır. Ölkənin daxilində biz benzinin qiyməti qalxanda dedik ki, digər məhsulların da qiyməti qalxacaq. Ərzağın, qeyri ərzağın. Çünki neftin qiyməti qalxdı, hər şeyə təsir edir. Bizdə neftin qiyməti qalxdı, qazın qiyməti qalxdı, elektrik enerjisinin qiyməti qalxdı. Hər şeyin qiyməti qalxdı. Artıq avtobuslarda gediş haqqının qiymətinin qalxması ehtimalı var. Bu barədə bu variantda çıxacaq orada. Yenə deyirəm, dövlətin borcu, vəzifəsi qiymət qalxmasına adekvat. İlk növbədə imkan verməməlidir qiymət qalxsın. İkinci, qiymət qalxmasına adekvat, dediyim kimi, o əmək haqqıdır, pensiyadır, təqaüddür, müavinatlar bunu artırmalıdır. Ayrıca şöyle yox, dünya bundan gelir. Bir də açıq elə eləməlidir ki, Azərbaycanda istehsala bir maraq olmalıdır. Xırda orta biznesin inkişaf eləməsi üçün bir şərait yaradılmalıdır. Kənddə istehsal elədiyi malı satmağa yer tapmaq. Dövlət bunun üçün lazımdır. Ölkədə orta təbəqə formalaşmalıdır. Yəni, dünyanın hər yerində belədir. Orta təbəqə formalaşması üçün 3 növbədə xırda orta biznesi şərait yaradılmalıdır. Orta təbəqə balanslaşdırıcı təbəqədir. Azərbaycanın aşağı təbəqə var, yuxarı var. Orta yox olub gedib. Ona görə orta yoxsa da balans pozulur. İstənilən vaxtı bir hərəkət nəticəsində ölkədə xeyli gərginlik yaradıla bilər. Biz də bu gərginliyin əleyhinə olduğumuz üçün bu həqiqətləri açıq deyirik və eyni zamanda onun çıxış yollarını da deyirik. Çox sağ olun, Eşad Bey, təşəkkür edirəm. Sağ olun.